Ekin İskenderov 1999-cu il martın 18-də anadan olub, Qubadlını görməsə də, valideynlərinin ona danışdıqlarından necə səfalı yer olduğunu hiss edirdi. Uşaqlıqdan Qubadlını mən alacam deyirdi gidimiz İlkin İskenderov. Oktyabrın 25-i Qubadlı şəhəri işğaldan azad oldu. O öz arzusuna çatdı. Elə həmin gündə ən uca zirvə olan şəhidlik zirvəsinə ucaldı. Mənim oğlum vətən yolunda şəhid oldu. Hey deyirdi ki, vətən qaldı. Mən qan alıb, torpaq alacağım, əmmin, dayımın qanını alacağım. Mən torpaq alım ki, dincə. Biz onun əmək pəhlisində orada biz oldu. Oradan da getdi Cəbrailə. Cəbrailə də orada şəhid oldu. 7 saat 9 idi, mənlə danışdı.